Bir dəfə deyəsən söhbətdən birini demişdim. Alimlər sübut ediblər ki, bu bir faktdır. Sosiologiyada artıq hamı bəlli olan elmi məsələlər də olar. İstənilən millətin, söhbətə bizdən getmir, istənilən xalqın 80% həmişə konservator olar. Fəal siyasi proseslərə qoşulmaz. Gözləmə mövqeyində olarlar. Dəyişik işləri çox az bir həcmə deyirlər. Yəni 3-5% maksimum. Adamlar bunu eləyərlər. Xahiş edirəm qələm alaq əlimizdə sizinlə bir gedək hesab gedək. Yalnız taxtamın hazır deyil, onu hazırlayacağım birazdan. İnşallah o da düşəcək. Belə sevirlər ki, 10 milyonluq artıq 10 milyon adamdır. Onun 5 milyonun belə götürək də 18 yaşından yuxarıdır. 5 milyon. Oldu mu? 5 milyon seçilmək hüququ olan vətəndaşımız var. Bunun 80 faizi idi 4 milyon. Düzdür mü? 4 milyonu konservatordur, tənbəldir, ətalətdədir, seyircidir. Seyircidir. Fəal qoşulmaz. Qaldı 1 milyon. Diqqətlə fikir verin, əzizim vətənlər. O 1 milyon ki var, onun 1 milyon 10 faizi daha doğrusu yox. Tamın 10 faizine söhbət gedir. Yəni bunun 5 milyonun 4 milyonu seyircidirsə, 5 milyon 10 faizi deyilir 500 min. Düzdür mü? Orada cəmisi qalır 500 min. O 500 minin də bir 200 mini əclafdır. Satqındır, yaltaqdır və s. Qalır bizə 200-300 min adam. Əslən vətənilər, mən o 200-300 mini uğrunda vuruşuram. Mən o 200-300 mini küsələrə çatmaq üçün çalışıram. İnanın mənə, o 200-300 min çıxsa bitər şey. O qalan o 80% var ha, 4 milyon. Dərhal qoşulacaq həmin o 200 minə. Oyun budur, qısa. Deyə bildin mi? Biz çalışmalıyıq ki, o ətalətdə seyirci mövqeyində duran o 80% var ha. Onu gətirək hərəkətə. Onu hərəkətə gətirmək üçün. Mən bu Bakı kəndlərində dostlarım, quşbazlar, ara bir otobalarda quş oynatmalarına bakardım. Quş yendirmenin kaydası var da bilirsiniz. Göğde bir tane yat quş olanı tez yerine quş kaldırırlar böyle. O salıp ahatesine yendirirler. Heydər Əliyev bu quşbazlığı ələ bilirdi. Ona görə də Azərbaycan müxalifətindən o qədər yendirdi, jurnalistlərə yendirdi, ictimai siyasi xadimlərdən yendirdi və bütün ziyalıları yendirdi. Quşbazlar yaxşı bilirlər, o quşu yendirəndən sonra nə edirlər? Onun qanadını kəsirlər, ayağına ip bağlayırlar orada hinə. Bir aydan sonra artıq o vəhliş edir ora və öz köyünə, deyəsən, neçə yurduna qayıtma fikrə düşmür. Aydındır mı? Biz siyasətdə isə belədir. Yendirirlər, qulağını kəsirlər, qeyrət damarında, namus damarında. Bitdi. Mandatı da verilir 2 dəfə əlinə. De ki, otur da. Ya külü daşdırırlar Avropaya 1-2 dəfə. Orada mənim hotel çəkiliş aparadılar 2 dəfə. Bitdi bu ilə qutardı. Aydındır mı? Bu reallıq budur Azərbaycanda. Əsəl vətənilər. Mən o 200-250 min, 300 min insan üçün vuruşuram. Və onu mütləq əldə eləyəcəyik, heç kəs şübhəsi olmasın. Məni öldürsəz də, məni assaz da. Ay, gündə mənim badraq gəlsə də xeyri yoxdur. Öz istəyirəm, istəyirsiniz növbəyə dur qoysun hökumət. Bütün dostlarımı, bütün qohumlarımı, bütün siyasi mənə əlaqə saxlı adamları, efirimizə çıxan bütün qonaqları bir-bir mənə qarşı qaldırsınlar, heç bir xeyri yoxdur. Mən İlham Əliyev, sənin taxt tacına çox az qalıb, yaxınlaşmışam, sənə xəbərin yoxdur. Tutmuşam, onu ayaq tutmuşam ayaqlarına, biraz da sen, bir tane beni silkeleyeceğim. O toz gibi tökeceksen yere. Onu bilesen sen. Benim üstüme bu medetlerle, medet diyelim inciye, medet müellimleriyle, senin muhalefetine yerleştiğin trollar vasıtasıyla benim aleyhime apardığım bu işlerin hiçbir hayır yoktu. Gedegüdeni, ben nezir alıp onları vaktiresi değilim. Benim hedefim sensin. Azerbaycan halkı hedefi sensin. Adar Firdim ailesinin hedefi. İlham Əliyev, sen ve heyderizmdi. Onu yadda satma. Heyderizmin kökü Azerbaycan'dan kaçınacak. İndiden başını sarasın kıl. Tüpür tabağına her şeyi katar Azerbaycan'a. Halka ve üzül iste. Halkından bağışlanmak dile ki seni en azı hapsedersinler ömürlüğü. Seni fiziki cihazda mahvelemesinler. Seni Saddam'ın gününe salmasınlar. Seni Gaddafi'nin gününe salmasınlar. Gaddafi'nin başını yarın ne bilirsin? Saddam'ın değil mi? Aziz vətənilər, ey Azərbaycanlılar.
sənin azadlıq eşqini boğmaq üçün bu rejim və sənin xarici düşmənlərin min cür plan zıplar, onu biləsən. Hər şey sənin özlərindədir. Birləşəsənsə, bir-birimizə etibar evidanı bərələ verib, ayağa qalxacaqsa, qurtulacaq, bacarmayacaqsa, bayaq bazılarımızdan biri dedi, orada-burada milyonlar qazanan varlı adamlar. Azərbaycanda halal yolla milyonsu olan bir nəfər də yoxdur və orada bilməz. Diktaturada, o asal-asal demişkən, nə halal qazana bilərsən, nə də diktatora qarşı güyə təklət edə bilərsən. Özümüzü aldatmayaq. Bütün bu baş verən hadisələr var, ha, mənim əleyhim olanlar. Əvvəl mənə dost deyək, qardaşdır, sonra bir addım ad, nə bilim, əvvəl mənə gəl, şurnaz kimi köməyə sonra bir addım ad, nə bilim, hamısı beləncidir. Bunlar hamısı hakimiyyətin planlarıdır, ardıcı bir-bir gedirlər. Sabah doğma qardaşımı da mənim əleyhimi çıxada bilərlər ki, mənim vecimə dedir. Ay kişilər, dünyanın mənim üstümə qaldırsa da xeyri yoxdur. Bu iş mənlik deyil, bu mənim fizikamla bağlı olan şey deyil, mənim cisminlə bağlı olan şey deyil. Anlayın bir dəfəlik, bu bir obyektiv prosesdir. Bunu Allah idarə edir. Azərbaycan xalq azad olmaq istəyir. Allah da ona yardım edir. Sadəcə olaraq mən düşmüşəm indi bu situasiya. Mən olmayacaq. Başqa bir Həsən Hüseyin Sazan ortağı narahat olmuyor. Bu millət başsız qarası deyil. Bu millət bu vəziyyəti ilə barışa bilməz. Çünki bu sondur. Həsən vətənlər, bugün Azərbaycan qadınının verdiyi mesajları yəqin ki aldınız. Onları paylaşın, onları bəyənin. Onları bir-birinizə ötürün. Yatmaq, gözləmək olmaz, qardaşlar. Mən sizdən xahiş edirəm. Gözləmək olmaz. Biz Azərfirdə mahalləsi olaraq o ətalətdə olan 80% içində ola bilmərik. O cahil kütlənin içində ola bilmərik. O, demişdən, Abdallahın içində ola bilmərik. Biz pasiyonar kütləyik. Aparıcı, enerjili, dəhşiliyə meyilli, dəhşiliyi təmin etməyi bacaran qüvvəyik. Azərfirdə mahalləsi, mən sizdən bizdən fəxr edirəm. Allah billah, kişi adamsız. Kişili qadınla hamıdır kişi adamsız. Heç qosun sizə. Var olun. Hər şey belə olacaq. Yaddan çıxartmayın.